Kəndimizin mənzərəsi. Keçibdir ömrümün ən xoş çağları. Səfalı qoynunda Xaçın Dərbəndin. Barlı bərəkətli bağça bağları. Gözəl mənzərəsi var bizim kəndin. Bir yanda Xaçın çay, bir yanı meşə. Səhərlər sərin meh əsər həmişə. Lalə, Noruz gülü, Nərgiz, Bənövşə. Ətirli güllərin təravəti var. Bu yerin belə xoş təbiəti var. Baharı xoş gələr, sərt olmaz qışı. Yayı sərin olar, payız yağışı. Ləldir, cəvahirdir, torpağı daşı. Burada ilahinin kəraməti var. Bu yerin belə xoş təbiəti var. Ayaq izlərim var hər qarışında. İslandım payızın nur yağışında. Yazında, yayında, qarlı qışında. Qəlbimin sönməyən hərarəti var. Bu yerin belə xoş təbiəti var. Dinləyin Malikin həzin səsini. Segahı, Qarabağ şikəstəsini. Könüllər oxşayan şən nəğməsini. Oxuyan bülbül tək məlahəti var. Bu yerin gözoxşar mənzərəsini. Yazdıqca tükənməz hekayəti var. Nəğməkar şair Malik Tağızadə.